Zəfər günü ilə əlaqədar paytaxtın müxtəlif küçə və prospektlərində hərbi orkestrlərin müşayiəti ilə hərbi qulluqçuların yürüşləri keçirilir. Yaddaşlarımızda silinməz iz qoyan 8 noyabr Zəfər günü böyük coşğu və sevgi ilə qeyd olunur. Kiçikdən böyüyə hər kəsin gözlərindən sevinc oxunur. Paytaxtımız Bakı üç rəngli bayrağa bürünüb. Təkcə küçə və prospektlərdə deyil, bütün yaşayış binalarının eyvanlarında qürur mənbəyimiz olan bayrağımız dalğalanır. Yürüş səhər saat 10-da başlayıb və saat 12-yə qədər davam edəcək.